Xarici xəbərlərlə davam edirik. Xorvatiyanın Daruvar şəhərində yerləşən qocalar evinə silahlı hücum edilib. İnsident nəticəsində 5 nəfər ölüb, bir neçə nəfər isə yaralanıb. Xəsarət alanlar yaxınlıqda yerləşən xəstəxanalara çatdırılıblar. Polis atəş açdıqdan sonra ərazidən qaçan hücumçunu yaxınlıqdakı kafedə yaxalayıb. Ölkənin Daxili İşlər Nazirliyi silahlı insidentlə bağlı hələ ki rəsmi açıqlama verməyib.